Allaha edirik şükür, bunu biz etmişik zikir. Saybalı azad olsun, hər yeri abad olsun. 92-ci ildə Ağdam rayonunda Saybalı kəndi vardı, hələ qabaqda deyardı. Bu kəndin şəhidləri çox olubdu igidləri. Vətənim Azərbaycana şanı yayılıb hər yana. Qar yağdı Əhmədov, vətəni sevindirib çox. Allah rəhmət eyləsin, yerini cənnət eyləsin. Hasan Xalid də vardı, onu da torpaq apardı. Vətəni üçün can itirib, canını qoyub qan itirib. Bir də Cəfərov alışdı, şəhidliklə barışdı. Döyüşdü qeyrət ilə, ruhuna hörmət ilə. Əhmədov Rəcəb kimi necə belə oğlanların yazmışıq dastanların. Onun ruhu şad ola, torpağı abad ola. Mən danışım bu haqda və Kərimov Manafda düşməni titrədibdi, igidlik göstəribdi. Gələk əsas söhbətə, ucalıbdı şəhadətə. Sadiqov Rafiq kimi vətənin var igidləri, minlərlə şəhidləri. Mehdiyev Valodya düşmən ilə haqsaya gəlməyibdi heç zaman, o da döyüşübdür yaman. Aslan kimi nərəsi çəkindirib hər kəsi. Vətənim Azərbaycana səsi yayılıb hər yana. Allaha edirik şükür, bunu biz etmişik zikir. Saybalı azad olsun, hər yeri abad olsun. Saybalı azad olsun, hər yeri abad olsun. 92-93, bax həminki illərin döyüşçüləri çox idi, düşmənə güllox idi. Hörmətimizi göstərək, gözəl salam göndərək Kərimov Sədrəddinə, kəndimizin dərdinə. O da yanan oğlan oldu, dəyərli insan oldu. Məhərrəmov Erşəni unutmaram mən yəni. Saybalının övladı, həmişə olub imdadı. Bax elə onların biri, aslanı canavar şiri. Cəfərov Mahir idi, həqiqətən şir idi. Düşmənin yığıb cana, gərək Kazımov Əlqana. Həmişə hörmətim olsun, dəyər diqqətim olsun. Qəhrəmanov Bilal da, qəhrəmanı idi hər halda. Həyatda vərdişi kimi, o döyüşübdü kişi kimi. İsmailov Rafiqin adı çıxmaz yadımdan. Döyüşçü istedadından sayılıb seçilib həmişə. Salam olsun qardeşə. Həsənov Araz kimi idi, zirvədə şahin idi. Düşməni çox sındırıb, qol qənədin qırdırıb. Məmmədov Kərrarı, düşmən üçün qəddarı. Unutmaram heç zaman, doğru söz olmaz yalan. Vətənim Azərbaycanın qeyrətli oğlanları, dəyərli insanları. Həmişə bəxtiyar görək, onları aşikar görək. Köç başlasın Ağdama, səsi yayılsın hər yana. Çünki biz Ağdamlıyıq, Azərbaycanlıyıq. Allah verdi Bağırov, Fred Asiflər görüb, necə şahinlər görüb. Mənim gözəl Ağdamım, sənə qurbandır canım. Mənim gözəl Ağdamım, sənə qurbandır canım. Sənə qurbandır canım.